deyir zarafat necə olur, başa salaram bunlara həyat necə olur. Bunlar bilmir zarafat necə olur, başa salaram bunlara həyat necə olur. Ey başa salaram bunlara həyat necə olur, başa salaram bunlara həyat necə olur. Ey bunlar bilmir zarafat necə olur, başa salaram bunlara zarafat necə olur. Bunlar bilmir zarafat necə olur, bunlar bilmir zarafat necə olur. Ben beni yerdə salmışam sırnalmana, biz iki nəfər, siz iki nəfər, ay tural. Göstərərik çempiyonat necə olur, göstərərik çempiyonat necə olur. Bunlar hələ bir-bir zarafat necə olur, başa salaram bunlara həyat necə olur, başa salaram bunlara həyat necə olur. Ey yaz quşu yürbürüyübdür quşlağa, bu istəyir nə varsa sözlə qaza, bu istəyir nə varsa sözlə qaza. Bu iki nəfər keçibdirlər şahmata, görərsiniz üç xodamat necə olur, görərsiniz üç xodamat necə olur. Başda görərsiniz rəqibələ bilmir ehtiyat necə olur, rəqibələ bilmir ehtiyat necə olur. Bunlar mərxana cəlladım bilmir, bunlar bağlamağın dadım bilmir. Göstərim bir pürtlü pecah necə olur, göstərim bir pürtlü pecah necə olur. Bunlar bilmir zarafat necə olur, bunlar bilmir zarafat necə olur. Ay mən olmuşam sən elçinin ortağı, alamalarla eyləmərəm varları. Həm şahmatı həm ilə darla bağı, həm şahmatı həm də ki darla bağı. Böylə dərəm bunlara həyat necə olur, böylə dərəm bunlara bu saf necə olur. Bunlar hələ bilmir zarafat necə olur, başa salaram bunlara həyat necə olur. Ay sən deyəsən mən sənə verməm izin, bu farizin gedən deyil sən bizim. Məktəbində dərs alıyım hafizim, mənə də görüm bu lauriyat necə olur, mənə də görüm bu lauriyat necə olur. Ciddi sözdən əzarafat necə olur. Qəqbaların öyrəyinə vuracam yara, ondan sonra bəxtini yeksəm qara. Ayıravani, ayıravani iş bana, sonra deməz hellə xalam necə olur, sonra deməz hellə xalam necə olur. Mən deyəndə meyxanalı yat gilən, tural biraz köpək bir oynat gilən. Oynat görək bir iki saat necə olur, oynat görək bir iki saat. Ay sən özü oynadaram 10 saat, ağırlı yol həm də eylə ehtiyat. Mən buna o vaxt verərəm variyat, əgər bilsə ki şeyliyat necə olur, əgər bilsə ki şeyliyat necə olur. Başa salaram bunlara həyat necə olur. Faris bilir şeyliyatın sirrini, bilir ki o danışıb həyatın sirrini, Rəşid deyir sən xalatın sirrini. Tam da bilimdə məlumat necə olur, tam da tutubdur məlumat necə olur. Şirin şirin kəlamlarımı duyubdi, elçi sənin qəlbi xeyli soyubdi. Mələləri adlardı yigit qoyubdi, intası bir-bir ehtiyat necə olur, intası bir-bir ehtiyat necə olur. Əbəcər Kərbəloğlu evə qoydiyiz, düşmənin önündə qalmadı aciz. Qəhrəmanca oldu şəhid mübariz, hamımıza göstərdi vəfat necə olur, hamımıza göstərdi vəfat necə olur. Həmin qoşaqlar fitvanı versəydi bizə qonaqlar, papa şotuna fırlanan bu uşaqlar. İnanma bilsin qazamaq necə olur, İnanma bilsin qazamaq necə olur. Başa salaram bunlara həyat necə olur, başa salaram bunlara həyat necə olur. Barizən duymalıdır ilgisin, bunlar onsuz itilib ömür çizgisin. Bunlar nə bilsin ki vətən sevgisin, nə bilsinlər o hissiyat necə olur, nə bilsinlər o hissiyat necə olur. Ciddi sözdür əzalar, bunlar gəldi barralarımın altına
saf olmalı sonaqlarımı altıma Başımı qoyaram əyanlarımı altıma Göstərərəm hamıya tabaq necə olur Hamıya göstərərəm tabaq necə olur Bunlar hələ bilmir ehtiyat necə olur Bu hələ bilmir ehtiyat necə olur Kurar elə gəzmirsən beyil beyil İncə sənətə ədəm salmısan beyil Türmədən danışma başım çıb deyil Görərsən ıslarşı Murat necə olur Qarşıya baxım, uçur küləylə Türmədən elə mən deyirəm ürəylə Dayaqət deyim o başda görəylə Törərsən sözə tələ bax necə olur Törərsən sözə tələ bax necə olur Başı salaram bunlara həyat necə olur Səni əzərəm mən indi bilməsən sən Səni sonra deyərlər babat necə olur Səni deyərlər sonra babat necə olur Başı salaram numara həyat necə olur Əyə biz ki burada yaratmışıq dairə Bu dairdə yol verilir şairə Allah bunları götürüm atım bayrə Göstərim sizə baz vurat necə olur Göstərim sizə baz vurat necə olur Başı salaram numara həyat necə olur Çox şairlər adıyla yüksəlibdir Qoşuluqdır millətə dilçəlibdir Ədəklidən Tural Sabir gəlibdir İzah edirik ki, diyat necə olur İzah edirik ki, faradat necə olur Bu hələ bilmir, diyat necə olur Bu hələ bilmir, zarafat necə olur Ədınları düzmüşəm ıstır oylara Nə var, nə düşmüşsən götür boylara Mən onun üçün Ustur oylara, nə var, nə düşmüşsüz götür boylara Mən əmin 300-500-ə gedən toylara Üzünü görməmişsüz monat necə olur Üzünü görməmişsüz monat necə olur Nə çox şey olur meclis meydanımda Manat nədir var mənim imkanımda Toylara sən git gəl gidən yanımda Göstərim sənə toy bu saat necə olur Göstərim sənə toy bu saat necə olur Xırdalıyım bunlara həyat necə olur Yaxşı arzun izat ver Səndə yoxdur ki, o hünər həyat ver Səndə yoxdur ki, o hünər həyat ver Bu hər şeyi bulma nedir, manat ver Sizləri görsən eşbaqat necə olur Görsən eriddi eşbaqat necə olur Ziddi sözdür, ən zarafat necə olur Bu haradan bir eşəqiyyat necə olur Ətrol Hüseynov sənətdə yüksəlir Ay maşallah dinləyən də dincəlir Ay maşallah dinləyən də dincəlir Mən xan verəm dalımızdan sapı gəlir Ne cür ne eyliyir miqat necə olur Ne cür ne eyliyir miqat necə olur Başa salaram bunlara həyat necə olur Dildə qədərdir deyiləm meyxana Qaşın qədərdir deyiləm meyxana Sən o fikri başına bax necə olur Sən o fikri başına bax necə olur Bunlar hələ bilmir zarafat necə olur Bunlar hələ bilmir zarafat necə olur Dört rəfəri düzülmüşük yan yana Dört rəfəri düzülmüşük yan yana Atılmışıq sınağa mərd mərdana Kamera çəkən bunlar bir son ekrana Tural elçinlə qahrabat necə olur Tural elçinlə qahrabat necə olur Kamera çəksək Turalı bir başa Sən yorulub özünü vurma daydaşa Bir də quşda mən səni sallam başa Həyat bu eyləmək nişat necə olur Həyat bu eyləmək nişat necə olur Başa salaram bunlara həyat necə olur Tural mənə hünlərini göstərməyir Hərdən olur salamını göndərməyir Rişad sözü də qafiyyəyə girməyir Sən mənə etmə son fişat necə olur Sən mənə etmə son fişat necə olur Ərəçiyyənə məyxanasın qoyur
boşladı, elə bildi kimsə sözünü boşladı. Ağıl yaşladı, ağıl başladı. Bildirir indi tamahat tez olur. Bildirir indi tamahat tez olur. Dərməmişsiz bu həyat tez olur. Belə sürət, qışaq girir eyləmə belə söhbət. Yalansının sifət nə olsun lənət, yalansının üzünə olaydı lənət. İndi görərsən batabat necə olur, indi görərsən batabat necə olur. Başa salaram bunlara həyat necə olur. İstəyirsən, inanmıram dərdə mənlə dönərsən. İnşallah Əzrail gələr bilərsən. Ölüm necə olur, sana bax necə olur. Ölüm necə olur, sana bax necə olur. Sən bu fikri başına bax necə olur. Güclüsü var, zəyfi var, Beytalanın değişməsi tərfi var. Tural Rişad sözündə tərfi var. Mən sənə etdim imnabat necə olur, mən sənə etdim imnabat necə olur. Yalan demək sən vuraram budarla, yenə də işim dürtü mərdim əzarla. Yenə də işim düşdü mərdim əzarla. Bu pomidori qarışdırıb xiyarla. Bunlara göstərərəm salat necə olur, hamıya göstərərəm salat necə olur. Başa salaram bunlara həyat necə olur. Əzrayıldı gələn bu rüzgarda, vaxtı çatanlar gedən ardı arda. Sən nə cavab verəcəksən məzarda, hələ bilmirsən salavat necə olur. Hələ bilmirsən salavat necə olur. Ciddi söz demən zarafat necə olur. Buyur demirsən zamahat necə olur. Sən turala neyniyəsən ballaba, İkimizdə özümüzü yordunuz naham. Bu sözü elçin demişdi səndən qabaq. Ot pürəndi ilə libat necə olur, ot pürəndi ilə libat necə olur. Başa salaram bunlara həyat necə olur. Elçin dedi olmadı göz qullarda, Buxarizdən olmayılar nifarda. Onları minim mən saparam sınarda. Görşədim iki ayağım at necə olur, görşədim iki ayağım. Ciddi söz ilə zarafat necə olur, ciddi söz ilə zarafat necə olur. Tural Hüseyin oldu edən tilsimi, səni etin yeganədir bu hakimi. Ona qalanda sənin inər əmrat kimi, hələ sinimdə axtamaq necə olur, hələ sinimdə axtamaq necə olur. Başa salaram bunlara həyat necə olur. Verib ixtiyarını, yəqin qəbul edib bunun qərarını. Mən oxuyanda doğruyur öz damarını, mən oxuyanda doğruyur öz damarını. Bu məndən soruşur falan necə olur, bu məndən soruşur falan necə olur. Bu ələ bilmir zarafat necə olur, bu ələ bilmir zarafat necə olur. Söhbət eləyir yalanlıyı, siz buna olmalıyı, sus olmalıyı. Fanata qalsa fanatlarım kalanlıyı. Mən bilirəm o təsirat necə olur, mən bilirəm o təsirat necə olur. Ciddi sözlərə zarafat necə olur. Ola bilər ki, bunlardan azdır yaşım, amma sən etdən əla çıxıbdır başım. Meyxanıya qalanda, ay qardaşım, öylə dərəm 5-6 qat necə olur, öylə dərəm 5-6 qat necə olur. Bunlar bilmir zarafat necə olur, başa salaram bunlara həyat necə olur. Hesab özümə bilməmişəm fən səni, yoxlu yarımsın alda şəxsən səni. Öyrədərəm bu məktəbdə mən səni, sonra deyərəm ki təyinat necə olur, sonra da deyəcəyəm təyinat necə olur. Ciddi sözlərə zarafat necə olur. Sözünə həmişə vardım ararlar, xiridarlar olar arxa dayaqlar. Dünənə qədər öyrətdiyim uşaqlar, verirsə mənə təlimat necə olur, verirlər mənə təlimat necə olur. Başa salaram bunlara həyat necə olur. Ey sən
Hal oldu mənimlə dillinkinə Bacar axıra qədər fərəhlinkinə Git bir azda meyxana örgənginə Sonra bilərsən sənə bax necə olur Sonra bilərsən sənə bax necə olur Bula ələ bir-bir sana bax necə olur Bula salcı gəl bax bax necə olur Çıxartdım oyun Mən adaşımın qara yerə soxcam boyun Sənə tətər gidib o pararsan qoyun Görsün kətdə təsərrüfat necə olur Görsün kətdə təsərrüfat necə olur Sən özün ne cür ne hissedirsən Adaş bir əsəbi ilə titredirsən Kənd uşaqlarına əniyələr edirsən Pendirin yiyəndə bayaq necə olur Pendirin yiyəndə bayaq necə olur Başa salaraq bunlara həyat necə olur Üçün olmuşsan həyatda şəxsən artıq Öyrənmişəm, öyrədirəm mən artıq Səndə danışdın əhvalat necə olur Səndə danışdın əhvalat necə olur